Qafqaz Universitetində tələbələrin ikinci qış elm festivalı keçirilib. Tələbə Elmi Cəmiyyətinin təşkil etdiyi tədbirdə Bakı Ali Neft Məktəbinin, Azərbaycan Diplomatik Akademiyasının, Tibb, Neft və Sənaye, Memarlıq və İnşaat, Pedagoji Universitetlərinin, AMEA-nın Füzuli adına əlyazmalar, Neft Kimya Prosesləri, Aşkarlar Kimyası İnstitutlarının, Bakı İstedadlar Liseyinin və bir sıra orta məktəblərin tələbələri öz layihələrini təqdim ediblər. Festivalda dil və ədəbiyyat, mühəndislik, biologiya, fizika, kimya, riyaziyyat və iqtisadiyyat sahələri üzrə 100-dən çox layihə nümayiş olunub. Açılış mərasimində çıxış edən Qafqaz Universitetinin rektoru Professor Havar Məmmədov qeyd edib ki, festival tələbələrin elmi olan marağının artırılmasında mühüm rol oynayır. Qafqaz Universiteti hər zaman tələbələrin elmi yeniliklərini dəstəkləyib. Sonra iştirakçılar tələbələrin layihələri ilə maraqlanırlar. Qafqaz Universitetinin Pi klubunun təqdim etdiyi riyazi metodlar iştirakçıların marağına səbəb olub. İşimizin mahiyyəti, yəni bədənimizdə olan fermentlər, yəni hansı ki ingiliscə enzymes, onlar haqqında məlumat vermək, onların necə xüsusi olduqları haqqında məlumat vermək və nə işə yaradıqları, nə olduqları haqqında məlumat verməkdir və eksperiment də var, təcrübə əsasında da deyə bilərik ki, enzimlər necə mövcud olurlar və necə mövcud olmurlar, hansı xüsusiyyətlər əsasən. Bunun mahiyyəti mən bütün şagirdlərə göstərmək istəyirdim ki, soda və şəkər, yəni spirtə necə təsir eləyəcək. Gördüyünüz kimi çox qəşəng yanır və bu reaksiyanın adı ekzotermik reaksiya adlanır. Tədbir çox gözəl təşkil olunub. Burada bir çox elm sahəsinə aid olan innovativ, əhəmiyyətli mövzularda təqdimatlar var. Təqdimatlar elmi əhəmiyyəti baxımından aktuallıq kəsb eləyir. Və iştirakçılar da ürək xoşluğu ilə, səylə iştirak edirlər, təqdimatlarını verirlər və biz də onları dəyərləndiririk, qiymətləndiririk. Deməli, Qafqaz Universiteti Tələbə Elmi Cəmiyyəti qış elmi festivalını artıq ikinci dəfədir ki, təşkil edir. Bu, ikinci qış elmi festivaldır. Bunun birincidən fərqi ondan ibarətdir ki, birinci yalnız Qafqaz Universitetinə həyat edirdi. Amma ikinci də bizdə Neft Akademiyasından, Bakı Neft Məktəbi, Elmar Akademiyasının institutlarından, Diplomatik Akademiya, Neft Sənaye Universiteti və s. Bir çox universitetlərdən burada gənclər öz yeniliklərini, layihələrini nümayiş etdirirlər. Bəs layihəmizin mahiyyəti nədir? Mən düşünürəm ki, Azərbaycanı uğurlu gələcəyə aparacaq gənclərin aydın hədəfləri olmalıdır. Onlar bu yolu necə gedəcəklərini bilməlidirlər və özlərində olan potensialı digərlərinə göstərməyi bacarmalıdırlar. Bu, müasir dövründə ən vacib tələblərindən biridir deyə düşünürəm. Sevimli tələbələr. Sərginin sonunda qaliblərin mükafatlandırılması mərasimi baş tutub. Tədbirdə çıxış edən Qafqaz Universitetinin prorektoru Professor Niftalı Qocayev müsabiqə iştirakçılarına uğurlar arzuladı. Bildirdi ki, belə bir müsabiqədə iştirak etmək özü bir nailiyyətdir və iştirakçıların hamısını qalib hesab etmək olar. Sonda Elm Festivalında 3-cü, 2-ci və 1-ci yerləri qazanan komandaların adları səsləndi və qaliblərə sertifikatlar, qiymətli hədiyələr təqdim olundu. Cavanşir İbişov, Sevinç Əliyeva, Sabir Ramazanov, Şəlalə Muradova, Qafqaz TV.